Kadrda Kəlbəcəri tərk edən ermənilərin daşına biləcək hər şey, hətta yaxınlarının qəbir daşlarını da aparması əks olunub. Bu əməlləri ilə də onlar öz mədəni abidələrinə dırnaqarası sahib çıxdıqlarını dünyaya nümayiş etdirirlər. Müxtəsər, gəlin düşmənin əslində kim olduğunu göstərən digər kadra diqqət yetirək. Məkan işğaldan azad edilən Laçın rayonunun Piçəniz kəndidir. Bir vaxtlar azərbaycanlılara məxsus olan bu evdə yaşayan ermənilər buranın təməlini çirkin niyyət üzərində qoyub, özü də pillə-pillə qalxdığı vandallıqla. Bu günə qədər düşmən əl əməyinin nəticəsi kimi dini abidələrin dağıdılması, təhqir olunması, ekoloji terror və s. faktlar dəfələrlə göstərilib. Gördüyünüz yer Zəngilan rayonunun mərkəzinə yaxın yerləşən məzarlıqlardan biridir. Bura azərbaycanlıların dəfn olunduğu məzarlıqdır və ətrafdan da məzarlıqların görüntüsü onu deməyə əsas verir ki, ermənilər hansı niyyətdə olublar? Onlar məzarlıqları bu günə salaraq, yəni dağıdaraq sanki iz itirməyə çalışıblar. Bu kadr isə onların çirkin xislətinin ən pik nöqtəsinin sübutudur. Düşmən 29 il ərzində yaşadığı bu evdə azərbaycanlılara məxsus qəbir daşlarından pilləkən kimi istifadə edib. Bizə məxsusluğu isə daşın üzərində yazılan şəxsin kimliyindən bəllidir. Bizim qəbir daşlarından özünə pilləkən düzəldir. Gör, gedib qəbir sanlıqdan Məmməd Qulu qızı. Quliyeva Şamama Məmməd Qulu qızı. Oğlu Ərşaddan ya xatirə. Oğlu Ərşaddan xatirə. Normal çəkin. Köpsə burada da var. O da qəbir daşıdır. Hamısı qəbir daşıdır. Hamısı qəbir daşıdır. Düzdür. Qəbir baş daşlarından özə pləkən cəlir. Düzdür. O da qəbir daşıdır. Düzdür. Qaldırsam deyək yazı çıxacaq altında. Ne? Bu da qəbir daşıdır. Bir bu da. Allah qoysun. Evi də yandırır. Bununla da düşmən vəhşilik üzərində formalaşdırdığı ədavətini yalnız canlı yox, eyni zamanda cansız bədənlər üzərində də apardığını demiş olur.